axıb gecələr, bu aqnələr danışır. Elə bil ki nallar, əfsanələr danışır. Elə bil ki nallar, əfsanələr danışır. Sirlilərlə doludur. Gecələr bulaq başı, onun zümzüməsidir. Gecələrin sirdaşı, gecələrin sirdaşı. Sirlilərlə doludur. Gecələr bulaq başı, onun zümzüməsidir. Gecələrin sirdaşı, gecələrin sirdaşı. Nə deyir laylasında ötüb qumrular kimi, o keçmişin naləsi, gələcəyin sirrini. O keçmişin naləsi, gələcəyin sirrimi. Bulaq nə deyir görən, hey axdıqca şırhaşı, gündüz gördüklərini. Gecəyə mi danışır, gecəyə mi danışır? Bulaq nə deyir görən, hey axdıqca şırhaşı, gündüz gördüklərini. Gecəyə mi danışır, gecəyə mi danışır? Yenə də Azərbaycan televiziyasının qızıl fonduna nəzər saldıq və gözəl bir Bəxtiyar Vahabzadə və Elza İbrahimova tandemi olan Gecələr Bulaq Başı kompozisiyasından zövq aldıq və gözəl sənətkarımız Hüseyin Ağa Hadiyevin ifasında təqdim olunan bu sənət əsəri demək olar ki, bir neçə illər Dan Ulduzu İnstrumental Ansamblının ifasında xüsusi bir şövqlə, sevinclə, böyük bir peşəkarlıqla, böyük bir istedadla tamaşaçılarımıza təqdim olunur, sevilir və indi də bizim teleradionun solistləri bu gözəl kompozisiyanı ifa etməyə çalışırlar. Nə yaxşı oldu ki, səhər tezdən bu əsərin əməkdaşları bu gözəl tutqun bir payız səhərində sizlərə təqdim etməyə çalışdıq bu mövzunu. Əlbəttə, təbiətdə hadisələr çox möcüzəli olur və sözsüz ki, gecələr bulaq başında bu hadisələrin təqdimatı xüsusi bir şövq verir. Ancaq bir müstəsna hal var ki, əgər gecədir, bulaq başıdır, iki insanın qarşılaşdığı bir məkandırsa, orada mütləq ay olmalıdır. Ay onların sevgisinin şahidi olmalıdır.